Orxan bəy və Səkinə xanımın nakam məhəbbətindən danışacağıq. Adın nədir sənin? Melisa. Melisa. Hə. Necə yaşın var? 3. Biz hara gəlmişik Melisa? Mama yanı. Qayıtdı deyir ki, bəs mənim bir problemim var ki, mən övladımı, qız övladımı, bir dənə qız övladım var, onu qoyacaq bir kimsəm yoxdur da, gərək o da mənimlə qalsın. Bildim, mama nə var idi göydə? Cənnəti. Uçurdu mama, Hə. sənin yanına gəldi. Hə. Səkinənin, məsəl üçün, rəhmətliyin özü ilə mağazaya, harasa gedəndə deyirlər ki, bəxtəvər adamsınız, ikinci ailəvizdə də belə bir-birinizə xoşbəxtsiz. Və mən bu uşağı ya dünyaya gətirəcəm, ya da bu uşaqla bir yerdə mən bu dünyadan gedəcəm. Öz əlimlə gəlinlik giyindirdim Ağrəydə, öz əlimlə də Ağkəfəndə. Siz qətiyyən elə düşünməyin. Siz Səkinə xanımla Ağlayın, gözündə yaş gələn sonra yaşı sildim üstünə bir 2-3 dəqiqə keçdi. Əllərimdə gözünü yumdu. Salam dəyərli izləyicilər, Həyatın içindən efirdədir. Bugün də olduqca maraqlı, çox maraqlı bir həyat hekayəsinin axtarışına gəlmişik. Bəzən dilimizə gətirdiyimiz sevgisizlik dövründə yaşayırıq. İnsanlar sevgisizlik sindromu altında yaşayır deyirik. Amma buna baxmayaraq bəzi gənclərin inanılmaz həyat hekayələri olur ki, bugün də biz sözün əsl mənasında nakam bir sevgi, yaşanıb bitən, amma əbədiyyətə qovuşan bir sevgi ilə bağlı çox maraqlı bir veriliş sizə təqdim eləyəcəyik. Gəlmişik, biraz sonra biz sizə həmin hekayənin qəhrəmanını təqdim eləyəcəyik. Salam, salam Orxan bəy. Xoş gördük. Necəsiz Orxan bəy? Şükür, yavaş-yavaş yaxşı olmağa çalışırıq. İşte qızınız da eləmi? Bəli, qızımdır. Adın nədir sənin? Melisa. Melisa. Hə. Necə yaşın var? 3. 3 Sən yaşım. niyə bu qədər gözəlsən? Niyə belə gözəlsən sən? Çox şirin yeyirsən? Ona görə belə dəyərli izləyicilər, biz Orxan bəyin xanımı ilə, mərhum xanımı ilə yaşadığı evin qarşısındayıq. Müəyyən səbəblərdən evdə çəkiliş eləyə bilməyəcəyik, amma düşündük ki, xanımın dəfn olduğu yerə məzarlığa gedək və orada bu hekayə haqqında daha detallı məlumat alaq. Gedək. Dəyərli izləyicilər, bəli, az öncə qeyd etdiyimiz kimi biz məzarlıqdayıq və çox təəssüf hissi ilə qeyd eləmək istəyirəm ki, Orxan bəy və Səkinə xanımın nakam məhəbbətindən danışacağıq.
Orxan bəy, yaranız, acınız təzədir, başınız sağ olsun, Allah rəhmət eləsin. Səkinə xanımla necə tanış oldunuz, necə başladı sevgi münasibətiniz? İlk öncə sizə təşəkkür edirəm. Diqqət göstərdiyinizə görə bir daha. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Rəhmətli çox gözəl insandır. Rəhmətli ilə də tanışdığımız mənim müharibə dövründən qayıtdıqdan sonra olub. Mağazalar şəbəkəsində çalışırdıq bir yerdə. O zaman o da satıcı işləyirdi. Mən də həmin marketə satıcı düzəlməyə gəlmişdim. Həmin vaxtı o işlədiyi şöbənin qarşısından keçəndə yanında iş yoldaşından soruşmuşdu ki, bu oğlan kimdir? Təzə gəlib işə. İş yoldaşı soruşmuş ki, zarafatçı nədir, xoşuna gəlib. Qayıdıb demişdi ki, yox, mənə neyimə lazım, yiyəsinə qismət. Hər dəfə oturub söhbət eləyəndə, danışanda deyirdim ki, o qədər düdün yiyəsinə qismət, axırda qismət oldu. Yəni, çox gözəl insan idi. Çox, yəni, belə deyim də, hörmət saxlayan, hörmət qoyan, ailə canlı, yəni işlədiyi kollektivin bütün əməkdaşları da onun necə hörmətli olduğunu, ona qarşı necə hörmət göstərildiyini, yəni hər kəs yaxşı bilir də. Yəni, çox gözəl insan idi. Tanışdığımız da, yəni bir, belə deyim də, mağazada başlamışdı. Demək, Səkinə xanım da ailəli olub və boşanıb, ailəsini davam elətdirə bilməyib və sonra siz evlənmisiniz, eləmi? Bəli, bəli. Rəhmətliyin də ikinci ailəsi idim mən. Mənim də ikinci ailəm idi. Çünki ikimiz də bir dəfə ailə qurub ayrılmışdıq müəyyən səbəblərdən. O vaxtı pis vəziyyətləri olanda, çətinliyi olanda mənim fikrim bu insana qarşı belə bir oldu ki, yəni bir insanın, təmiz bir insanın hansısa bir çətinliyə görə gedib pis yola düşməməsinə səbəb və yaxud digər məsələlərə görə dedim ki, istəmədim də, yəni ki, çətinlik elə bir şeydir ki, insanı axır əvvəl gətirib hansısa bir vəziyyətə salır. Ona görə rəhmətli ilə yaxınlaşdıq, bir neçə həftə danışdıq falan filan. Sonra dedim ki, bəs istəyirəm biz bir yerdə falan deyə, yəni ailəmizin davam elətdiyi bir ailə kimi yaşayaq. Allahım məsələn. Ailə kimi yaşayaq. Qayıtdı deyir ki, bəs mənim bir problemim var ki, mən övladımı, qız övladımı, bir dənə qız övladım var, onu qoyacaq bir kimsəm yoxdur da, gərək o da mənimlə qalsın. Mən də ona qayıtdım ki, zaten mənim uşağım olmur da. Yəni siz birinci ailənizdən uşağınız olmur deyə belə bir problemə görə boşanmışdınız. Birinci ailədən qarşı tərəf uşaq olmadığına görə, yəni israr edirlər ki, ayrılaq, ona görə ayrıldıq. Sonra amma nə möcüzə ki, sizin Səkinə xanımla bu gözəl balamız, gözəl qızımız dünyaya gəldi. Adın nədir? Bayaq dedin Melisa'dır adın. Meşədadım. Biz hara gəlmişik Melisa? Mama yanına. Mamanın yanına. Hər gün gəlirsən. kim gətirir səni bura? Ata. Ata ilə gəlsən. Arna hardadır? Melisa, mama hardadır? Sonra sən mamanı harda görmüşdün? Göydə. Köydə. Mamanın nəyi var idi? Baba şaşmadı babaya. Bilin, mamanın nəyi var idi göydə? Qanatı. Uçurdu mama. Sən yanıma gəldi. Qanadları var idi mama. Danışır, yuxuda görür. Sonra göyə baxır, öpüş göndərir. Deyir, mama gəldi, mama yanımda, mama məni qıdığladı. Yəni, demək olar ki, rəhmətli bu dünyada yanında olmasa da ruh həmişə bunun yanındadır. Yəni, elə hiss edirik. Melisa, anaya darxırsan? Hə. Niyə gəlmir bəs ana evə? Mən də. Mama hardadır? Qanat. Göydə. Köydədir. Hə. Amma ata səni çox istəyir, nənə səni çox istəyir, baba səni çox istəyir. Hə? Sən onların şirin şəkər, necə qızısan? Melisa nədir? Bal. Necə deyirdik bayaq? Melisa necədir? Bal. Baldır, bal. Badmış. Melisa baldır, əlbəttə baldır. Ağıllı qızım mənim, gözəl qızım mənim. İndi sən mənə denən görüm. Atanı çox istəyirsən, eləmi? Çox istəyirəm. Niyə çox istəyirsən atanı?
Hə? Sıdım ki bunu Neysə, darıldı. Çox istəyirsən atanı, de gör. azan verilir, neyniyərlər? Əlimizi tutaq, duamızı eləyək. Ay sənə qurban olaram mən. İşte dua elədin sən. Nə duası elədin, nə dedin Allah babaya? Hı? Melisa Melisa. nə dedin ağıllı? Yakın var. Nə dua elədin sən? Allah babaya nə dua elədin de görüm. Hə qızım? Hə? Nə duası elədin, nə istədin Allah babadan? Nə istədin? Dua elədik, belə elədik, hə? Gözəl Melisan mənim. Orxan bəy, nə baş verdi, necə oldu? Səkinə xanım çox ağır bir xəstəliklə mübarizəyə düçar oldu və bu nə idi? Sizin həqiqətən danışdıqlarınızdan gözəl bir sevgi yaşadığınızı görmüşük. Yəni sevgidən də başqa siz həqiqətən bir-birinizə bir dayaq olmaq, gözəl bir ailə qurmaq, hansı ki hal-hazırda gənclər ailə qurmaqdan yayınır, istəmir, qorxurlar, bu məsuliyyətdən çəkinirlər, amma siz bir övladı olan bir xanımla nə boyda böyük ürək sahibisiz ki, ailə qurdunuz ki, bəzən boşanmış qadınlarla həqiqətən bu gözəl bir taleyi, qisməti yaxalamaq mümkün olmur. Deməli, rəhmətlik çox gözəl insan idi. Yəni, hamının həyatında ola bilər. Kimisi sevib sonradan ayrılır, kimisi... Yəni, ayrılıqlar olur, insan var, həyatında ayrılıqlar olmur. Heç kim əlbəttə istəməz ki, qurduğu ailə dağılsın və yaxud sonunda gəlsin, belə bir halına rastlaşsın. Bunu heç kim istəməz. Rəhmətliklə, belə deyim də, çox gözəl bir xasiyyəti var idi ki, insana ən birinci hörmət qoymağı bacarırdı. Yəni, mən o insandan dünyalar qədər, bu dünyada da, axirətdə də razıyam ki, o, belə deyim də, sevgi, diqqət, hamısı olan bir şeydir, amma hörmət qoymağı hər adam bacarmır. Mənim, məsəl üçün, mənim evdəkilərim zəng eləyib, məndən nəsə soruşanda deyirdi ki, Orxan nə deyirsə elənci idi. Orxan sizə necə deyibsə elə olub. Yəni, ailənin nə olduğunu yaxşı dərk eləyirdi. Çünki yəni, bəzən olur, insanlar yalnız qaldığı vaxtlar ətrafında kimlərisə istəmirlər. Amma insan baxırdın ki, həyata sevgi dolu yaşayırdı, həyata ümidi var idi. Melisa dünyaya gələndən sonra inşallah heç bilmirdi ki, belə hadisə ilə gəlib rastlaşacağıq, belə talih ilə gəlib rastlaşacağıq. Həmişə arzusu var idi ki, Melisanı götürsün birinci sinifə əlindən tutub aparsın. Yəni, ən böyük arzularından biri idi, qismət olmadı. Nə bilim, rəhmətli, bu xəstəlik valla, belə deyim də, çoxsu deyir, bizim bəlkə də sevgimiz gözə gətirildi, gözə gəldi. Çünki, yəni, bizi görüb, yəni, o vəziyyətdə ətrafımızda bəzi insanlar var idi ki, bizim kimi olub, bizim həyatı yaşaya bilmirdilər. Yəni, necə həyatlarında ayrılıq olub, amma ailə kimi hələ də həyat yaşaya bilməyiblər. Ona görə bəzən həyatda Səkinənin, məsəl üçün, rəhmətliyin özü ilə mağazaya, harasa gedəndə deyirlər ki, bəxtəvər adamsız, ikinci ailəvizdə də belə bir-birinizə xoşbəxtsiz. Nə bilim, qismət. Bir də deyərdim ki, rəhmətli həqiqətən ana fədakarlığı elədi ki, bir övladın dünyaya gəlməyi, bir atanın heç vaxt övladı olmayıb, sonradan övlad qismət olub ona davam eləməsi, yəni bunların hamısına xatir, belə deyərdim, öz canını qurban verdi. Çünki biz ona dəfələrlə dedik ki, övladdır, inşallah gələcəkdə olar, olmazsa da belə bir dənəsi var, bəsimizdir, həyatdır, cavansan. Dedi, yox da, mən bu uşağı ya dünyaya gətirəcəm, ya da bu uşaqla bir yerdə mən bu dünyadan gedəcəm. Çox riskli hamiləlik keçirdik, bildiyim qədər. Belə deyim, bəli, 3-cü ay idi, 3-cü ay hamiləliyində, üzr istəyirəm, Melisamızın 3-cü ayında şişə əmələ gəldi, süd vəsində.
Ondan sonra biz yaxınlaşdıq neçə dəfə həkimlərə falan. Dedilər ki, bəs müalicəyə başlamaq üçün uşaq götürülməlidir, üzr istəyirəm ifadəmə görə. Bu razı olmadı. Dedi, yox, uşaq dünyaya gəlsin, ondan sonra müalicəyə başlayacaq. Üstündən 5 ayda keçdi, 8-ci ayında sinəsindəki şiş böyüdü, həm başqa bir fəsadlar ortaya çıxdı. Biz də buna görə məcbur Melisanı 8 aylıq dünyaya gətirdik. Melisa dünyaya 8 aylıq gəlib. Ondan sonra Melisa dünyaya gəldi, üstündən artıq bir 15 gün keçdi. Biz başladıq Səkinə xanımın müalicələrinə. Ondan sonra dəfələrlə, yəni ilk bizə deyəndə ki, bizə bu xəbəri deyiləndə ki, belədir. Yəni az da olsa ümid var idi ki, həyata ki, çünki bu xəstəliklərdən geri dönüş olan olub. Geriyə qayıdan olub. Biz də fikirləşdik ki, inşallah qismətdir. Allah Taala bizə də o şansı yetirər ki, bizim də xəstəmiz geri qayıdar xəstəlikdən. Amma əfsuslar olsun ki, heç bir, yəni hansısa bir, mən hərdən deyirəm, mən həyatda hər şey elədim, amma heç eləyəmədim. Çünki hər şey elədim ki, həyatda qalsın, heç eləyə bilmədim ki, həyatda saxlaya bilmədim. Çox həqiqətən acımasız bir tale idi. Yəni sizin fikriniz hansı ki az öncə dediniz, sanki Səkinə xanım Orxan bəyi bu dünyaya həqiqətən ata olmağı üçün, atalıq hissini keçirtmək üçün dünyaya gəlmiş bir güclü bir qadın olub və taleyin qisməti odur ki, Melisanın dünyaya gəlmək ərəfəsində belə bir xəstəliklə üz-üzə qalıbdı. Nə danışılırdı, nə deyirdi, ümumiyyətlə həmin ərəfələrdə nə qədər özündə güc tapırdı. Bəlkə Melisanın dünyaya gəlməsi biraz da onu dünyada saxlaya bilərdi, mübarizə apara bilərdi. Niyə ağırlaşdı vəziyyət? Belə deyək də, bizdə həqiqətən yəni o insan sağalmağı istəyirdi. O insan, bir insan ki, yəni fikirləşirdi ki, ximyalar onu sağalda bilər. Ona görə o insan 26-28 dənə ximya almışdı ki, həyatda qalsın, həyatla mübarizə aparsın. Neçə dəfələrlə olub ximyalarda şoka düşmüşdü. Amma yenə də deyirdi ki, yəni fikirləşirdi ki, bu ximyalar onu sağaldacaq. Yəni bizdə hər bir xəstəliyin bəd xəstəsi də var, xoş xəstəsi. Bizə də bəd xəstəliyi qismət oldu ki, sümüyünə metastas vermişdi, rəhmətliyin sümüyündən yayılmışdı deyənə. Ona görə yəni əlimizdən gələn hər şeyi elədik. Amma ki, bəli, nakam həyat əlimizdən aldı. Son gün mənim rəhmətli ilə yaşadığım günlər çox olub, gözəl günlər çox olub. Mən heç vaxt yadımdan çıxarmaram. Bir rəhmətli idi ki, mənim gəlinlik, toyum olanda gəlinlik giyinməmişdim. Mən rəhmətli üçün... İlk ailəsi. Bəli, mən rəhmətli üçün öz əlimlə gəlinlik giyindirdim Ağrəydə. Öz əlimlə də ağ kəfəndə məzara qoydum ki, yəni bu mənim üçün bəlkə də ən böyük dərdlərdən biridir ki, yəni mən sevincim də, kədərimi də öz əllərimlə elədim. Ona görə yəni bəlkə də mənim üçün yəni, həyatda bundan sonra da itirəcəklərim içində, yaşayacaqlarımın içində ən böyük, yəni mənim üçün dərd oldu ki, mən sevinclə kədərimi bir-birinə qarışdırdım. Çox təəssüf, həqiqətən sözlər acizdir. İnsan təsəlli verəcək bir söz deyə bilmir. Amma Melisa hansı yeri tutdu həyatınızda? Melisa həqiqətən bəlkə də Melisa olmasa başqa bir şeylər ola bilərdi, eləmi? Məni tanıyanlar çox yaxşı bilirlər ki, mən sevdiyim insanlara qarşı həmişə bağlı oluram. Yəni həyatda çalışıram bir insanı çox sevməyim. Sevdiyimdə də ən üzüləcəyim hal o insanı itirdiyim vaxt olur ki, yəni mən sevdiyimi itirməyi bacarmıram. Yəni bacara bilmirəm. Melisa mənim üçün rəhmətliyim bu dünyada, belə deyim də, mənə deyirdi ki, hərdən sən mənlə uşaq kimi rəftar eləyirsən, sən mənlə uşaq kimi davranırsan, elə eləyirsən, mən özümü uşaq kimi aparıram. Deyirdim ki, hələ sən nə qədər böyüsən, mənim üçün uşaq kimi qalacaqsan. İndi Melisa mənim üçün, belə deyərdim də, Səkinənin uşaqlığıdır sanki. Mən öz uşaqlığımı yenidən onu ilə bir yerdə böyüyürəm. Ona görə
yəni o rəhmətliyə mən bu dünyada da, axirətdə də həmişə dediyim kimi dünya ilə, yerlə, göylə razıyam. O insanın haqqı mənim üstümdə çoxdur. Düzdür, mən ondan halıq ala bilmədim. Onun üstünə haqqı mənim üstümdə çoxdur. Amma mən ona haqqımı hal elədim ki, çünki bu xəstəliyi biz onunla bir yerdə yaşadıq. Yəni bizim aramızda bir fərq onda oldu ki, xəstəlik onun vücudunda var idi, məndə yox idi. Amma qalan hər bir şeyi biz bir yerdə paylaşırdıq. Heç yadımdan çıxmaz bir də onun ən son günü. Yəni o gün mənim heç yadımdan çıxmaz, sentyabrın 9-u. Hərdən deyirəm ki, bəlkə də istərdim sentyabr 8-dən sonra 10-una keçərdi. Heç 9 təqvimdə olmazdı. Nə yaşadınız həmin gün? Yəni mən özüm müharibədə olmuşdum, çox ölümlər görmüşdüm, hər cür ölüm görmüşdüm. Düzdür, orada da məni ölümlər sarsıtmışdı, çünki rəhmətə gedənlər, vəfat edənlər bizim öz şəhid qardaşlarımız idi. Amma mənim yoldaşımın vəfatı bəlkə də yəni mənim gözümün önündə yəni heç vaxt dağılmayacaq bir ölüm olaraq qalacaq. Çünki səhər 9-da səhər tezdən zəng elədi məni ki, sanki hazırlaşırdı. Səhər tezdən durub axşam ölümünə hazırlaşırdı. Mənə qayıtdı dedi ki, yox, anası gildə axır vaxtlar vəziyyəti ağır olanda sağ olsun. Anası çox əziyyətini çəkdi, gəlinləri başlarının üstünə əsik olmurdu. Melisanı mən gətirdim Keşlidə, anamın yanında saxlayırdım. Onda biz Keşlidə qalmırdıq, anası ilə qaldı. Melisanı gətirmişdim ki, səs-küy salmasın deyənə anam baxırdı. Anam baxırdı, elə oldu ki, mənə zəng elədi səhər tezdən ki, bəs Orxan, bəs istəyirəm Keşliyə gəlib aparasan, oturaq ağacın altında bir çay içək, söhbət falan. Dedim, nə yaxşı. Bu da axır vaxtlar yemək zad yemirdi, ağır iynələr qəbul edirdi. Dedim, nə yaxşı, bəs bu çay zad üstümə istəyirdi. Yəni, əlbət düzəlir də, qurban Allah. Əlimi açdım, Allaha dua elədim. Gəldim, onu götürdüm evlərindən. Gəldik bizə. Taksidən düşdük, çətinlik çəkirdi gəzməkdə. Sanki ayaqları açılmışdı, elə bir ölümə tələsirdi, neynirdi. Başladı gəzməyə, ayağından yeridi, gözdü, biraz oturdu, söhbət elədi. Dedi, sonra uzanıb, bəs istəyirəm biraz istirahət eləyim. Neysə, xəstəxana var yanımızda, oradan həkim çağırdım, bunu iynə vurdular. Bu yatdı üstündən bir 15-20 də keçdi, ayıldı. Dedi, bə Orxan, yuxuda gördüm ki, meşədəyəm, çaylar, quşlar, meyvə ağacları, heyvanlar. Bəs meyvə gördüm, ürəyim meyvə istədi. Dedim, nə meyvəsi istəyirsən? Dedi, bəs ürəyim banandan cavalı istəyir. Getdim yanımızda, dükandan cavalı ilə bananı aldım, gəldim, yedim. Neysə, biraz söhbət zat. Dedi, nə qəşəng burnuma heyva iyi gəldi. Onda da heyva hələ tam elə yetişməmişdi, yəni çox yerdə satılmırdı. Dedim, nə olar, heyva istəyirsən, heyvanı da alıb gətirəcəm sənə. Neysə, çıxdım, neçə yerdən soruşdum, dedilər ki, hələ heyva yetişməyib, hələ heyva bazara gəlməyib. Qonşumuzda bir meyvə satan var, təsadüfən yaxınlaşdım ona ki, bəs heyva, dedi, heyva yoxdur, amma bayaq bir qonşu keçəndə, yanımdan bir nəfər keçəndə, mənə bir heyva verdi. Dedi, gələm bunu, bu heyvanı qoymuşam yuxarı, üzr istəyirəm, yoldaşına dedi ki, o heyvanı oradan ver buna, mənə, Orxana. Tək başqa ürəyi nə istəyir, yəni sən nə istəyirsənsə, dedim, mən sənə verəcəm. Elə ailəmə oturub söhbət edirdik, sonra evdəkilər qayıtdı, dedi ki, bəs onlar Orxanla yarım saat söhbət eləmək istəyirəm, dərdləşmək istəyirəm. Gəldim, evdəkilər çıxdı, oturdu, söhbət dedi ki, yəni birdən də indi nəsə iş gələr başıma, bəs uşaq sənə əmanətdir, böyük qızımdır, bilirəm. İndi sənə ola bilsin verməsinlər, səndə qalmasın, amma yenə də özün maraqlan, həmişə nəzarət elə falan, qızlar bir-birini ayırma, dedim, məhsul o da heç olan bir şey deyildi. Qızını sizə vəsiyyət edərdi. Sonra mənə qayıtdı ki, bəs Melisadan da çalış, yəni Melisanı özündən başqa heç kimə əmanət eləmə. Çalış, hara getsən, neynəsən, həyatında nə olsa, Melisanın yanından qırağı qoyma da. Dedim, sən elə danışırsan ki, elə bil ki, yəni harası hazırlaşırsan getməyə və yaxud nəsə olacaq. Dedi, həyatda da
Axşamı düşdü. Axşam tərəf idi. Anası gəldilər, biraz həyətdə oturduq, söhbət apardılar. Hərdən dedim ki, oradadır. Dedim, bəlkə mən onu Əzrailin əlindən alıb gətirmişdim, təzə əlimlə Əzrailə təhvil verdim. Mən onu evdən çıxartdım, gətirdim yanıma. Bəlkə də o Əzrail orada görmüşdü, qaçmışdı oradan. Bilmədim. Gətirdim. Anası gəldilər, apardılar. Gəldilər, anası gəldilər, apardılar. Qayıtdıq. Üstündən 10 dəqiqə keçdi, Enzəsdə qalır, yaxında qalır. Üstündən 10 dəqiqə keçdi, mənə zəng gəliblər ki, bəs halı pisləşdi. Dedim, necə, bəs mən indi bu dəqiqə əlimlə yola saldım da, yəni bu necə halı pisləşdi? Bəs vəziyyəti pisdir. Gəldim ki, oksigen aparatı var idi. Taxmışdılar. Ağzı açıq xırıldayırdı. Dedim, mən səninlə bəyəqlar söhbət elədim. Yəni, mən sənə deyəndə ki, sən mənə niyə belə danışırsan? Sən bunu niyə eləyirsən də mənə? Bəs geydim mən falan filan. Ən axırda başladı gözünün qırağından, heç nə danışmadı. Bir dənə o gözünün qırağından yaş gəldi. Gözlərin qırağından yaş gəldi. Yaşı sildim ki, ağlayıb nə demək istəyirsən ki, deyə bilmirsən də, onu dinə heç olmasa. Heç nə. Ağlaydım, gözündən yaş gələndən sonra yaşı sildim, üstündən bir 2-3 dəqiqə keçdi. Əllərimdə gözünü yumdu. Yəni o elə bir ki, onun gözünü yummağı ilə də həyat gözümdə söndü də. Çox ağırdı. Hərdən gəlim otururam burada, danışıram. Cavab verə bilmir, ürəyim partlayır. Çünki elə bir insan idi ki, yəni hərdən ona deyirdim, hər sözdə cavabı var idi. Hər deyilən sözə cavabı var idi. Cavab verirdi. Yəni bilirdi də, elədiyi hərəkəti bilirdi ki, eləyəcək, nə eləyəcək, onun da cavabını verəcək. Amma gələm, oturam burada. Deyirəm, bunu niyə elədim? Mən bunun cavabını vermir. Ona görə bax, insan həqiqətən də həyatında, vaxtında, yanında olan qədrini vaxtında bilmədi ki. Yəni burada baş daşıdır, məzardır, yəni bunlar hamısı boş şeydir. İnsana qalan sağlığında ona göstərilən qayğı qiymətdir. Siz qətiyyən elə düşünməyin. Siz Səkinə xanıma Yaxşı, ana yanına gəlmiş. Mamaya da baxır bizə. Mama əlini necə qoymuşdu? Dəyərli izləyicilər, həqiqətən təsirlənməmək mümkün deyil. Çox, yəni, bu qədər gözəl sevgi münasibətinin sonunun belə olması həqiqətən amma bizə yəqin ki, irad tuta bilərsiniz. Biz balaca Melisanın yanında bu söhbətləri eləməyimiz bəlkə də həqiqətən düzgün deyil, amma görünən odur ki, Orxan bəy hətta Səkinə xanımın birinci ailəsindən olan qızını belə öz mənəvi qızı kimi qəbul edib, bir yerdə yaşayıblar və hətta bu balaca Melisanın dilindən bacı kəlməsi düşmür. Yəni bu deyilənlər bəlkə də sizə sadə gələ bilər, amma bu qədər xaotik bir dünyanın içərisində belə bir sevgini qoruyub saxlamaq, bacarmaq həqiqətən hər insanın işi deyil. Melisa, bacının adı nədir? Neydi bacının adı? Bacının adı nədir? Sən bacın var idi burada şəkillərdə. Baxmışdı onun şəkillərdə. Bacı deyirdi, nə bacı? Adı nədir qızım? İradə. Neydi bacının adı? Bacının adı neydi? Neydi bacın? Bu bacının adı neydi? İradə. Çox istəyirsən İradəni. Şəkil çəkdirmisiniz İradə ilə. İradə ilə şəkil çəkdirmisiniz. Onda Melisa yox idi heç. Bu Səkinə xanımın bir yadigarı və şəkilləri istəyirik baxaq biraz.
həqiqətən sizin o gözəl sevginizin şahidi olaq. Niyyət edib getmişdik sağalması üçün ki, arzu eləmişdi İmamzadədə ki, sağalsın tezliyinə qurban kəsək. Qismət olmadı. Bu çox gözəl şəkildir. Çox istəyirəm bunu göstərək. Bu Melisa qızımızın ad günündən bir xatirə şəkildir. Hansı ki, anası, gözəl qızımız İradə, Melisa və atası üçü bir yerdə, dördü bir yerdə. Bəli. Yəni, bu rəhmətlidən də qalan mənə bir xatirələrdir. Bir də bu gələcəkdə Melisaya yadigar kimi bu dəst paltarları. Bəli. Bəli. Ancaq uşaqlığını gördüm Melisa'nın. Axır vaxtlarda heç oynaya bilmirdi ağrılarından falan. Ancaq körpəliyini gördü. Melisa, kimdir bu belə? Bu balaca qız kimdir? Sənsən. Bu kimdir? Bu da mama. Mama deyil. Sən mamanı çox istəyirdin? Hə? Tez-tez baxırsan mamanın şəkillərinə. Evdə böyük şəkli var mamanın. Harda yapışdırmısan? Sən nə deyirsən gedib o şəkillərə? Hə? Deyirsən mama mən bağçaya getdim, mən şeir öyrəndim. Hə Melisa? Deyirsən bunları? Danış da, deyirsən? Mama eşidir səni. Bəli. Sonra yuxuna gəlir, eləmi? Yox. Mama gəlmir. Kim görmüşdün yuxuda? Mama ne? Mamanı, Necə görmüşdün? Danış bizə mamanı yuxuda. mama necə gördün yuxarı? Mama hardan gəlirdi? Nasıldı? Köydən gəlirdi. Nəyi var idi mamanın? Kanatı. Qanatlar. Mama nə olmuşdu? Ay sənə qurban. Mama nə olmuşdu? Nə olmuşdu mama? Kanatı varmıştı. Qanadı Mənə varmışdı. baxın. Mama bunu O ver, var, bax, bunu ver baxın bu şəkilə. baxsın. Balaca Melisa və anası ağır xəstəliklə mübarizə apardığı dövrlərdə. Bəli, Meysanın aylığı idi, ikinci aylığı idi. bəli. Ay, həqiqətən nə bilim, əsərlər, nağıllar, şeirlər yazılacaq bir sevgi hekayəsini dinlədik, dəyərli izləyicilər. Əbəs yerə deyil ki, bax, sevgi romanları, dastanları, şeirləri heç nədən yaranmır. Bax, belə gözəl həyat hekayələri, xatirələri, belə yaşantılar əbədi olaraq hansısa bir formada şeirə, şeiriyyata qovuşur. Və mən düşünürəm ki, Allahın ən gözəl payı Melisa balamız böyüyəcək. Bax, sözün əsl mənasında ailə tərbiyəsi, mənəviyyatı, böyüklüyü, hər bir formada sevgi, ailə sevgisi görmüş bu gözəl atası ilə fəxr eləyəcək. Anası, mərhum anası ilə fəxr eləyəcək. Melisa ilə bağlı arzuları var idimi? Sizin arzularınız nədir? Bəli, Melisa ilə arzularımız o idi ki, Melisa rəhmətli dediyim kimi istəyirdi ki, məktəbə götürsün, onu bağçaya aparsın, falan filan. Yəni, bu uşaqla böyüməyi fikirləşirdi o. Amma ki, Melisa qismətində atası ilə böyümək var imiş. Ərdən özümə deyirəm ki, yaxşı ki, mən elə bir insan olmuşam ki, mənim qız övladım olub, bəzən görürəm də sağda solda, yoldaşdan ayrılandan sonra və yaxud yoldaş vəfat edəndən sonra uşağı atırlar ananın üstünə və yaxud ara-bura. Yəni, mən Melisa'dan bir gün ayrı yata bilməyən insanam. Yəni, Melisa mənim üçün bu dünyada, belə deyərdim də, yaşama səbəbimdir. Məni ayaq üstə saxlama səbəbimdir ki, mən həm rəhmətliyi, kiçiliyini bunda görüb, sanki onu təzdən yanımda böyütmüş kimiyəm. Sanki illər boyu bizi gəzib, axtarıb, sonradan gələn bir mələyim kimidir. Mən bu dünyada mənim üçün, belə deyərdim ki, Allahın ən gözəl mənə bəxş elədiyi neymətdir də. Yəni, mənim sevgim anama çoxdur. Anamdan da çox
yəqin ki, heç bir övladda sevgi heç kimi olmur. Amma rəhmətli də özü də bir ana idi. Çünki onun da bir övladı var idi, bəli. Elə bir ki, mən sanki rəhmətli itirməklə bir ana itirdim. Çünki yəni, insan kiçik olan vaxtı bütün qayğısını anası çəkir onun. Hər bir şeyini anası eləyir. Bir həddi buluğa çatandan sonra da müəyyən bir yaşdan sonra övlad başlayır, ailə həyatı qurur, həyatında olacaq qadın onun həyatına daxil olur və ona başlayır. İndi anası kimi baxanlar da olur, baxmayanlar da olur, amma belə deyərdim, rəhmətli mənim üçün bir ana idi. Çünki mən anadan gördüklərimin hamısını onda gördüm. Mənə qarşı qayğısını, diqqətini, mənə qarşı necə deyim, hörmətini, hər bir şeyim istədiyim vaxtı yerli yerində, yəni nəyin pis, nəyin yaxşı olduğunu özü bilirdi. Qabaqcadan hər bir şeyi mənim üçün elə eləyirdi ki, mən deyirdim ki, mənə bir dəfə elə bir şeylə ki, biz dava eləyəydi. Hərdən deyirdim ki, necə deyirlər, benim davasız ailə olmur. Davasız ailə olmur. Deyirlərsə olmur, bəs bizdə niyə belədir ki, biz də dava eləyək. Hərdən zarafata salırdıq. Bir də görürsən, nə bilim, çox xoş günlərimiz elə oldu ki, yəni bu günlərim Allah Taala bu xoş günləri mənim həyatda qalıb yenidən davam eləməyim üçün rəhmətliyin vasitəsilə bu körpə balanı, Melisanı mənə qismət elədi. Bəli, Orxan bəy, həqiqətən də Allah daha ağır, daha pis dərdlərdən saxlasın. Görəcəyinizi görmüsünüz və çox az 5 il ailəli qalmısınız da. 2022-nin fevralı evləndik. 22, 23, 24, 25-in axırıdır. 4 il, 5 ilə yaxın böləcəyik. Bəli, bu 4 il içərisində həqiqətən çox böyük ağır dərdlər görmüsünüz, amma Allahın bir lütfi gözəl balamız Melisa ilə bağlı anasının həmişə ruhunu şad edin. Allah sizin də canınızı hər zaman sağ eləsin. Melisa nənəli, babalı, atalı, əsilli, nəsilli böyüsün. Sizin də başınızı uca eləsin və maşallah elə də uşaqdır. Çox zirək, çox ağıllı, çox anlayışlı və atasını sevən gözəl bir baladır Melisa. Melisa, gözəl qızım. Nəsə demək istəyirsən? Sözün var bizə? Yox. Yoxdur sözün. Ataya sözün nədir bəs? Ataya. Nə deyirdin ataya sən? Ataya sözün var. Ataya nə deyir? Mən sənə deyəndə mən səni sevirəm. Sən nə deyirdin ataya? Atama çok istəyirəm. Sən məni çox istəyirsən. Nə boyda istəyirsən atanı göstər görüm. Aferin sənə. Aferin qızıma. Ay maşallah. Allah gözlərindən hər zaman bax bu gülüşü əski etməsin. Hər zaman belə atasının yanında gözəl günlər görsün və dəyərli izləyicilər, düşünürəm ki, çox ağrılı, acılı bir xatirəni dinlədik, izlədik, amma hər bir insanın vicdanı və əməlləri qarşısında bu həyatda yaşamaq bir istəyi olur, bir funksiyası, missiyası olur ki, Orxan bəy mərhum Səkinə xanım qarşısında, Allah qarşısında vicdanı, əxlaqı, tərbiyəsi ilə çox gözəl addımlar atmış birisidir ki, Allah da Orxan bəyin inşallah ki, ailəsinə gözəl, uğurlu, sevgi dolu bir gələcək qismət eləyər. Çox sağ olun sizdə, çox sağ olun hamınız ki, diqqətinizə görə maraqlanmısınız, eşitmişsiniz mənim haqqında, mənim kimi bir insan olduğunu. Yəni, ən azından gələcəkdə yəni heç kimin belə həyat yaşamaması üçün, bəzən ola bilər kimlərsə deyə bilər ki, reklamdır falandır. Amma yəni mən o insan olmamışam da, heç vaxt özümü reklam falan eləyən insan olmamışam. Mən sadəcə istəmişəm ki, yəni insan sevgi yaxşı şeydir, amma hörmət sevgidən də yaxşı şeydir. Hörmətlə sevgi bir yerdə olanda isə vapşim yaxşı bir şey olur. Yəni biz sevgi ilə, hörmətlə yaşamışdıq. Yəni mən həqiqətən hər bir insan həyatında, keçmişində, gələcəyində insanlar olur, dəyişir, dəyişkənlik olur. Amma mənim nə gələcəyimdə, nə keçmişimdə, nə gələcəyimdə bundan sonra mənim bir insanda həm sevgi, həm hörmət göstərdiyim Səkinə xanım kimi ikinci bir insan olacağını düşünmürəm.
İnşallah Allahın qisməti, taleyin qisməti, gəncsiniz, cavansınız. Amma əlbəttə ki, həyatınızı ürəyinizin sözünə qulaq asıb, dinləyib davam etdirməyiniz daha doğru olar. Düzdür, yəni hərdən evdən oturanda da anam deyir ki, Melisa, mən heç kimə verməyəcəm, ancaq özümü saxlayacağam. Yəni bugünkü gün anam çox sağ olsun, Allah anama ömür versin ki, yəni bugünkü gün mənim işdə, gücdə və yaxud iş dalıyca getdiyim vaxtlar etibar eləyəcəyim, tam arxayın olacağım və deyim ki, günlərlə güvənəcəyim insan anam olduğu üçün, yəni anama təşəkkür edirəm ki, bugünkü gün mənə çox dəstək olur. Melisa'nın mənim, yəni Melisa ilə maraqlanmağında mənə dəstəyi çoxdur. Bugünkü gün ailə həyatı qurmağıma hələ ki, yəni belə deyim, özümdən ehtiyacım yoxdur. Çünki mən həmişə yəni qürbətdə işləmişəm, qürbətdə yaşamışam, orada tək qalmağı da bacarıram. Yəni özümə xidmət etməyi də Qəribə görünürsünüz. bəli, yəni çətinlikləri keçmişəm deyənə bu şey, yəni mənim özümə baxmağım mənim üçün yəni rahatdır. Mənim üçün çətinlik olan qızıma baxmağımdır ki, qızıma da şükür Allaha baxanımız var. O da bir problem deyil. İnşallah ki, Allah mənim anama elə bir ömür verər ki, mənim qızım ən az bir 18, 19, 15 yaşına kimi əli özünü idarə eləyən bilənə qədər anam yəni yanında olsa, yəni ondan sonra düşünmürəm də. Çünki yəni bir övladçın, bir ata üçün bir övladına baxmağa, onun yanında olmağa düzdür, xanım lazımdır. Amma yəni mən qorxuram ki, mən bu həyatı o yenidən görəcəyim insanlarla bərabər bir yerdə yəni yaşaya bilməyim. Çünki mən bura bağlı olan bir insanam. Mən gecədə vaxtı durub yerimdən gəlirəm. Müəyyən bir vaxtlarda da durub istədiyim vaxtı gəlirəm, baxma, insanlar ola bilər ki, bunu xoş qarşılamaya bilər. Ona görə hələ ki, həyatımda qızımla davam eləməyi, qızımla bir yerdə həyatın ağır günlərini keçib gələcəkdə özümüzü xoş günlərə hazırlaşmağı, yəni hazırlaşırıq biz, yəni belə yaşamağa hazırlaşırıq. İnşallah ağır günləriniz olmaz və təbii ki, bütün hallarda deyiləcək sözlərin aciz olduğu bir məqamdır. Yəni təsəlli verəcək bir fikir, söz deyə bilmir insan. Amma bütün hallarda yəni bizim siravi bir Azərbaycanlı oğlunu, Azərbaycanlı ailəsini çəkməkdə, sizə göstərməkdə məqsədimiz o idi ki, dəyərli izləyicilər, hər zaman biz tanınmış insanları, daha göz önündə olan insanları sizə təqdim edirdik. Amma bugün bu etibarsız, vəfasız, xaos dolu dünyada hələ də əsl sevginin, hələ də gözəl ailə dəyərlərinin, gözəl ailə sütunlarının itirmədiyi bir zamanın şahid olduq, bir zaman kəsiyinin şahid olduq və mən bundan sonra bax bu gözəl balamızı, Melisamızın həmişə səsinin xoş sədaların gəlməsini arzu eləyirəm və Orxan bəyə də Allahdan səbir arzuluyuram. Çox şükür ki, Melisa gözəl bir ailədə, böyük bir ailədə böyüyür. Nənəsi, babası, həqiqətən inanılmaz əmisi, çox sevilən bir ailədə böyüyür. İnşallah ki, Melisa anasının yoxluğunun təsəllisini bax bu gözəl sevgi dolu ailədən ala biləcək. Bugünlük bu qədər dəyərli izləyicilər. Sağ olun.